Çıx ki! Sən mənə belə danışan varsan? Həmə həqiqətin ləkəli. Bugün Nazimə qarşı elədiyin hərəkət, gəlib burada bizə rəftarın, Allah və şükür elə ki, buradasan. Azər, sənə sözlə çıxma. Getsən bir də qayıtmayasın. Artıq getməyə tələsirsən, səbirli ol Azər. Bizim planlarımız tezlikle yerine yetecek. Bəs fikirlə təminlənəcə? Niyə planların dəyişdi? Bəs universitet necə olacaq? Azər, həv sənsə? Qardaş oğlu, mən səni görməyinə şadam. Gəl içəri, gəl içəri. Əmi, mən zibilə düşmüşdüm. Gəl, mən planımızı pozmayaydım. Belə şey üçün narahat olma. Bizim aramızda incikliyə yer yoxdur. Otağım da hələ səni gözləyir. Yolu gözləyir. Mən nəsən işi bitirmişəm. Mən... İş də düzələcək, dərslərin də yerinə qoymağı kömək eləyəcək. Narahat olma. Gəl içəri, içəridə söhbət edək. Azər, biz çoxlandırıq ki, dostuq, ancaq sən ailən haqqında mənə çox danışmamışsan. Mən səni bezdirmək istəmirdim. Yaxşı da. Mənə valideynlərin haqqında danış. Sən yenə döyməyəcəksən. Mən döymüşəm. Bana sən, sus edəcəm. Azər? Azər? Mən biraz acmışam. Bəs sən necə? Hə, elə mən də. Onda gəl gedək yiyək. Mən yaxşı yer tanıyıram. Gedək. Son zamanlarda daxilində sevincin, həyatımda məqsədi hiss edirəm. Məncə bunun səbəbi sənsən. Sənin olanda qayğılarımı unuduram. Sənin yanında çox yaxşı insan oluram. Azər, inanıram. Mənə də çox xoşdur. Onda elçilərini göndər. Diqqətini cəmləyə bilmirsən. Mən o baxışları bilirəm. Nə olub, əmi? Sən atanla söhbət barədə düşündünmü? Mənim həyatımda bu qədər şey baş verərkən, mən onun haqqında necə düşünə bilərəm? Ay oğul, ailədən vacib nə ola bilər ki? Başa düşmürəm. Onun bizə elədiyi təhqirlər, anamın verdiyi zəfərdən sonra mən onu necə bağışlayayım? Oy, kamil bir insan.
qeyri-kamil olanların hakimi olsun. Bizim həyatımızın Allahın gözündə nə qədər məyus edici olduğunu düşünmüsənmi? Onun bizi bağışlayacağına necə ümid edə bilərik? Bilmirəm. Gözlə. Kasıb bir adam öz ağasından böyük məbləğdə pul borc aldı. Ağa ondan pulu ödəmisini tələb edəndə adam ondan möhlət istədi. Ağa adamı rüsvəy etməmək üçün ona mərhəmət göstərdi. Bundan dərhal sonra adam ona kiçik bir məbləğ borclu olan adamla qarşılaşdı. O şəxs biraz möhlət istədi. Lakin adam qəzəbləndi və o şəxsi alçaltdı. Ağa baş verənlərə eşitdi və ona borclu olanı hər bir qəpiyi ödəyəni kimi zindana göndərdi. Nərgiz, sən haradasan? Bir həftə telefonuma niyə cavab vermirsən sən? Nəsə olub sənə? Mən burada çox narahatam, xahiş elə mənə cavab yaz. Ya da zəng vur mənə. Azər, sən burada nə edirsən? Mən sadəcə danışmaq istəyirəm. Zənglərimə niyə cavab vermirsən, Nərgiz? İndi heç uyğun vaxt deyil. Nə olub sənə? Mən indi danışmağa hazır deyiləm. Nə haqqında danışmağa? Deyə mənə, Nərgiz. Yaxşı, yaxşı. Mənim valideynlərim, onlar bizim görüşməyimizə narazıdırlar. Niyə? Bilmirəm. Ailə dostumuz sizin kənddə yaşayır. Onlar məsləhət görməyib. Ona görə də valideynlərim istəmirlər. Atama görə də, hə? Dəqiq bilmirəm, Azər. Amma gəl vəziyyəti daha da ağırlaşdırmayaq. Bundan da ağır nə ola bilər, Nərgiz? Sakit ol. Bağışla. Məncə, yaxşı olar ki, bir müddət bir-birimizi görməyək. Bu əla fikirdir. Azər, burada nə edirsən? Nə istəyirsən? Sən axmaqsan. Bizə elədiklərindən sonra gələk buralarda görsənməzdi. Ha! Nasıl daha şey bilmiyorum?